Birdəfəlik ödəmələrini ala bilməyən şəhid hərbi qulluqçuların ailələri yenidən etiraz yürüyüşü keçiriblər. Dövlətin onları aldatdığını deyən vərəsələr prezidentin imzaladığı fərmanların yerinə yetirilmədiyindən şikayətləniblər. Polis şəhid ailələrinə müdaxilələr etməyə çalışıb. Onlar 4-cü dəfə prezident administrasiyasının qarşısında toplaşaraq şəhidlərin haqqı yeyilməz şüarı səsləndiriblər. Avropa Mərkəzi Bankı Maltanın Pilatus Bankının lisenziyasını ləğv edib. Bir il öncə avtomobilinə qoyulmuş bombanın partlaması nəticəsində öldürülən jurnalist Daphne Galicia bu bankı bir sıra korrupsiya cinayətlərində, o cümlədən Malta və Azərbaycanın aparıcı fiqurlarına şübhəli ödəmələrdə ittiham edirdi. Yerdə həyatı ultrabənövşə şüalardan qoruyan ozon qatı tədricən bərpa olunur. BMT-nin araşdırması üzə çıxarıb ki, 1987-ci ilin Montreal protokolunun insan istehsalı olan qazların havaya buraxılmasına qlobal miqyasda qadağa qoyması ozon qatının hər 10 ildə 1%-dən 3%-ədək qalınlaşmasına səbəb olub.